Deməli, hər ay olduğu kimi bu ayda aylıq sınav imtahanımız oldu və sualların əksəriyyəti, hətta 99%-lik qaydalardan eləmişəm. Qayda suallarıdır, işlədiyimiz istəyək suallardır. Və indi bunları da oxuyan şagird üçün çox asandır. Yəni, bildiyimiz su kimi. Amma oxumayan şagird üçün, düstur bilməyən şagird üçün dəhşət çətindir. Yəni, indi bunların hamısını düstur, qayda, nə lazımsa bunları da izah edəcəm. Bu aylıq sınav imtahanı 9-cu siniflər üçündür. Keçək indi sualların izahına. Birinci suala. Deyir ki, birinci sualda düz xətt üzərində A, B, C, D, Y, F nöqtələri verilmişdir. Alınmış parçaların sayını tapın. Biz bunu yazmaq üçün 3 dənə yol demişdik. Ən əsası birinci, düsturu bilən şagird n çıxılsın 1 bölünsün 2. N isə burada demişəm ki, nöqtələrin sayıdır. İndi gələk burada 1, 2, 3, 4, 5, 6. Düsturumuz da n çıx 1 bölünsün 2 olduğu üzərindən aparıb yerinə yazırım. 6 dənə nöqtə var. 6 vurulsun, 6 çıxılsın 1 bölünsün 2. Bərabərdir. 6 vurulsun 5 böl 2. 32'ye bölsəm edir 15. Cavabımız oldu C variantı 15. Keçək növbəti ikinci suala. İkinci sualı həll etmək üçün biz nələri bilməliyik? Biz bilməliyik tam cəbr ifadələrdə keçmişik ki, bir həddi nədir? Bir həddinin dərəcəsi necə tapılır? Bir həddinin dərəcəsini tapmaq üçün dəyişənlərin üstünü toplamaq lazımdır. Dəyişənlərin üstü. Burada dəyişən. A-nın üstü nədir? 5. Üstə gəl. B-nin üstü n plus 2. Bir həddisinin dərəcəsi deyil 15'dir. Bərabərdir 15'ə. N üstə gəl. 5'in üstə 2 gəlsəm 7. Bərabərdir 15. N də bərabərdir 8. 7'nin üstəne gəlsəm 15 eləyər 8. Cavabımız olacaq D variantı. Keçək növbəti üçüncü suala. Bu sualı isə yazmaq üçün hansı düsturlardan istifadə etmək lazımdır? Bir şagird bilməlidir ki, A kvadratı çıxılsın B kvadratı nəyə bərabərdir? A çıx B, A plus B. Bir də bilməlidir ki, A kvadratı üstə gəlsin 2AB, üstə gəlsin B kvadratı. Bu da bərabərdir. A plus B'nin kvadratı çıxılsın, A plus B'nin kvadratı çıxılsın. Aha, A plus B'nin kvadratı. Aha. C kvadrat çıx 9 o deməkdir ki, C çıxılsın 3, C plus 3, C kvadrat üstə gəl 6, C üstə gəl 9 o deməkdir ki, C plus 3'ün kvadrat. Vurulsun ya 3 plus C ya da C plus 3 fərqi yoxdur. C plus 3 yazdım. Amma C plus 3'də fərqi var. A. Deməli, C plus 3'ün kvadratından 2 dənədir. 1 bu, 1 bu. Bu ikisindən gedər. C çıx 3'lər də gedər. Qalar 1. Y variantı. Keçək növbəti dördüncü suala. Dördüncü sualı bilmək üçün yenə biz müxtəsər vurma düsturunu bilməliyik. Hansı müxtəsər vurma düsturu? A kubu çıxılsın B kubu. Bilirik ki, A çıx B, A'nın kvadratı üstə gəl A, B, üstə gəl B'nin kvadratına. Deməli, X'in kubu çıxılsın 8 bərabərdir. X'in kubu çıxılsın 2'nin kubu bərabərdir. 2 çıx 2,
X-in kvadratı üstəgəl 2x üstəgəl 2-nin kvadratı edir 4. Vəssalam. 2 çıxılsın 2 tərəfi var. Deməli, x-in kvadratı üstəgəl 2x üstəgəlsin 4. Cavabımız olacaq. Xeyr, lütfələm düzdür. Nə çıx olmalıdır? Harada çıx olmalıdır? Elə mi öyrənmişsiniz? Maşallah. Maşallah. Çıx nə vaxt olar? A kubu üstəgəl B-nin kubu. Bir şey də burada əlavə edəcəm ki, siz repetitiv sözlü mənası o demək ki, mən məktəbdə çox super bilirsiniz və repetitiv yanda sadəcə təkrarlayırsınız. Amma bunlara aid mən sizə 114 dənə bir test işlətmişəm, 102 dənə bir test işlətmişəm, 131 dənə də bir test işlətmişəm. A-nın kvadratı çıx AB üstəgəl B-nin kvadratı. O plus olan nə olur? Cavabımız oldu Y variantı. Növbəti 5-ci suala. Bu sualı bilmək üçün 5-ci suala mən sizə həm həqiqi ədədlərdə, həm də kvadrat köklərdə izah eləmişəm ki, əgər enimiz cüt olarsa, yəni en də yaza bilərəm, 2 də yaza bilərəm, bu belə yazım da, tam. Yazmışam ki, əgər cüt dərəcədən 2, burada da 2 endirsə, modulda açılır. Sonra da yazmışam ki, əgər A böyükdür 0-dansa modulda A çıxır. A kiçik 0-dansa modulda A-dan mənfi A çıxır. Sonra demişəm ki, istəyir A böyükdür 0 olsun, istəyir A kiçikdir 0 olsun, tək dərəcədəndirsə A-nın da üstü tək dərəcədənsə necə çıxır? Olduğu kimi. Və burada görərik ki, 2 cüt dərəcədən olduğuna görə modulda A tək dərəcədən olduğuna görə olduğu kimi A çıxılsın. Burada da 2 var. Cüt dərəcə olduğuna görə modulda A. A sıfırdan kiçik olanda modulda A'dan mənfi 2A üstəgəl A. A-dan mənfi çıxır. Qabağında da mənfi var. Ona görə mənfi 2-nın üstə 2 dənə müsbət A gələndə eləyir 0. Cavabımız oldu B variantı. Demək olar misalların əksəriyyəti qayda üzərində izah olunmuş misallar. Sonra bunu bilmək üçün nədən istifadə etmək lazımdır? Bunu bilmək üçün AX çıxılsın BX. Vurğu mötərizə xaricdən çıxarılması. Bir də yazmışdım ki, AY plus BY. Ortaq nə var uşaqlar burada? X. Çıxartmışdım X-i çıxardığında. Qalırdı nə? A çıx B. Buradan Y-i çıxarsam nə qalırdı? Yenə A çıx B. Buradan yenə hər ikisində nə var? A çıxılsın B'dir. Onları çıxarsam A çıx B. Burada da qalırdı 2 çıx Y. Bil bunu. Ya da demişdim ki uşaqlar, bir də bunu bilmək lazımdır. A çıx B nəyə bərabər uşaqlar? 5-dirsə, misal üçün. B çıxısına nədir? Mənfi 5-dir. İndi gəlin, bu misalımızın üzərinə tətbiq edək. Deməli, bu ikisində, hər ikisində birincidə K var, burada da M var. Birincidən K-nı çıxarsam, olacaq M çıx N, çıxılsın. O birisindən M-i çıxarsam, olacaq M çıx N, çünki qabağında mənfi var deyə, bu plus olacaq mənfi. Yenə hər ikisində nə var? M çıx N. M çıx N-i çıxarsam, K çıxılsın M.
M çıx N'imiz uşaqlar nə verir bizə? 7. K çıx M. M çıx K'mız 2'dirsə, bəs K çıx M'imiz neçədir? -2. Bunu da vursam, vurmadı bilirsiniz. -2'yə bərabər edəcək -14. Cavab D variantı olmur. Olacaq. Keçək növbəti 7-ci suala. Üçbucaq nədir? Onu biləcəyik. İki tərəfi 7 cm və 9 cm olan üçbucağın üçüncü tərəfi verilənlərdən hansı ola bilər? Ümumiyyətlə demişəm ki, üçbucaq olması üçün bir tərəfi digər iki tərəfin cəmindən kiçik, fərqinin modulundan böyük olmalıdır. Bu qaydanı bura tətbiq edəcəm. İki tərəfi nə qədərdir? Gəlin üçbucağımızı çəkək. 7 və 9'dur. Üçüncü tərəfə x deyirəm. Deməli, x iki tərəfin cəmindən kiçik, fərqinin modulundan böyükdür. 2 kiçikdir x, kiçikdir 16. Baxırıq, 2 ilə 16'nın arasında 17 varmı? Xeyr. 2 varmı? Xeyr. 1 varmı? Xeyr. 16 varmı? Xeyr. Nə var? 10 var. Cavab Y variantı. Keçək növbəti 8-ci suala. Biz bilirik ki, moduldan yazmışdıq, keçmişdik ki, moduldan -5'dən nə çıxırdı? 5. Moduldan müsbət 5'dən nə çıxırdı? 5. Yəni moduldan ədəd olaraq həmişə müsbət çıxır. Deməli, buradan -3'dən nə çıxacaq? Müsbət 3 üstə gəl. Müsbət 2'dən 2 çıxacaq. -1'dən 1 çıxacaq. Çıxılsın. -4'dən müsbət 4 bölünsün 2. Biz də bilirik ki, əməllərdən birinci vurmanı, vurma gəlirsə vurma, bölmə gəlirsə bölməni, sonra toplama çıxmanı. Cavabımız oldu 3. B variantı. Keçək növbəti sual. Ümumiyyətlə, demişik ki, tənasüb nədir? Demişəm ki, iki nisbətin bərabərliyinə A böl B-nin bərabərdir C böl D-yə nisbətinə tənasüb deyilir. Demişəm ki, bunlar kənar hədlərdir, bunlar isə orta hədlərdir. Və demişəm ki, bu verilənin tənasüb olması üçün kənar hədlərin hasili orta hədlərin hasilinə bərabərdir. Gəl baxaq A variantında. 3'ü 12'ye vursam 36, 5'i 10'a vursam 50. Deməli, 36 50'ye bərabər deyil, tənasüb deyil. 5'i 8'e vursam 40, 3'ü 10'a vursam 30. Tənasüb deyil. 8'i 6'ya vursam 48, 3'ü 16'ya vursam 48 tənasübdür. Eynən bu birislərdə 3'ü 6'ya vursam 18, 8'i 5'e vursam 40 tənasüb deyil. 8'i 10'a vursam 80, 3'ü 6'ya vursam 18 deyil. Keçirik növbəti 10-cu sual. Bu da həqiqət ədədlərimizə aiddir. Ədəd oxu üzərində. Ədəd oxu nədir? Üzərində hesablama başlanğıcı və ölçü vahidi 1, 2, 3, sonsuzluq, müsbət sonsuzluq, -1, -2, -3, bura isə mənfi sonsuzluqdur. Və deyik 3,7 ədədi uyğun olan nöqtə ədəd oxunda hansı nöqtələr arasında yerləşir? Deməli, 3,7 3 ilə 4 arasında yerləşəcək. Yəni, C və D arasında yerləşir. Cavabımız oldu C variantı. Sonra gəldik, təşkillərdən neçəsi doğrudur? Yenə üçbucaq mövzusundan bağlıdır. Düzbucaqlı üçbucaqda iti bucaqların cəmi 90'dır. Birinciyə baxaq. Həqiqətən düzbucaqlı üçbucaq çəksək, bucaqlarından biri, üçbucağın daxili bucaqları 180 dərəcədir. Daxili bucaqları bir bucağı 90 dərəcə olduğundan digər iki bucağın cəmi də 90 dərəcədir. Bir deməli nədir? Düzdür. 2. Düzbucaqlı üçbucaqda hipotenuz katetlərin hər birindən böyükdür.
Bəli. Çünki demişik ki, A, B kateti, C hipotenuz. C ən uzunudur. Düzbucaqlı üçbucaqda 30 dərəcəli bucaq qarşılaşır katet hipotenuzun yarısına bərabərdir. Yəni bunu deməkdən bu məşhur bir qaydadır. Sonra demişik ki, bərabər yanlı üçbucaqlı bucaqların hər biri 45'dir. Bəli, bərabər yanlı bir bucaq 90-dırsa, digər iki bucaqda 180-dən 90 çıxaran 90, digəri də deməli, bu ikinci, üçüncü dedik düzdür, dördüncünü də izah edirəm, bunlar düz oldu. Dördüncü də düz olacaq, dedik. Hər biri neçə dərəcədir? 45 dərəcə, 45 dərəcə. Bu da düzdür. Sonra, düzbucaqlı üçbucaqda xaricə çəkimi çevirənin radiusu, onun daxilinə çəkimi çevirənin radiusuna bərabərdir. Elə şey ola bilər. Bir dənə üçbucaq çəkək. Düzbucaqlı üçbucağın. Xaricdə çəkilmiş çevrə daxilinə çəkilmiş çevrənin radiusuna bərabər ola bilərmi? Deməli, 5-ci yanlışdır. Və buradan da demir, hansı? Təşkillərdən neçəsi, ona diqqət edin. Neçəsi? 4 dənəsi. Sonra 12-ci sual. Çox sadə bir sual. 6-cı ya 5-ci sinifin dərsi kitabında və məktəb sinif testində var. A plus B-ni verib 7. Burada da A plus B-nin yerinə nə yazacağım? 7. 6 vurulsun 13 üstə gəlsin 7. 6 vurulsun 20 bərabərdir 120. C variant. Sonra 13. 13'də nəyi bilməliyik? Kəsirlərin müqayisəsi. Surət və məxrəci müxtəlif olan kəsirləri müqayisə etdikdə burada ya kəsirin sürətləri bərabərləşdirilir, ya da məxrəci bərabərləşdirilir. Bizə hansı əlverişlidirsə, hansı əlverişlidir? 3-ə, 4-ə, 6-ya. Yoxsa 8-ə, 7-yə, 13-ə. Görürəm ki, 8, 7, 13 bilət çətindir. 3, 4-ə, 6-ya bölünən ən kiçik ədəd 12-dir. Deməli, A-mızın burada 12 olması üçün sürəti 3-ü 4-ə vurmalıyam. Burada 4-ü 3-ə vurmalıyam. Burada 2-ə vurmalıyam. Buradan alınır ki, A bərabərdir. 12 bölünsün 32. B bərabərdir. 12 bölünsün 21. C bərabərdir. 12 bölünsün 26. Və demişik ki, əgər kəsirlərin sürəti bərabərdirsə, məxrəci kiçik olan kəsir böyükdür. Deməli, B böyükdür. Bunu düz mü yazdım? 26. Aha, bu da düzdür. B böyükdür C-dən, o da böyükdür A-dan. Və ya A kiçikdir C-dən, kiçikdir B-dən. A kiçikdir C-dən, o da kiçikdir B-dən. A variantı mı olur? Bəli. 14. Deməli, gəlin baxaq. Bunu bilmək üçün düzbucaqlı üçbucağı bilmək lazımdır. Və tərəfin ayrılığı böyük parça. İndi burada sadəcə nəyi? Düzbucaqlı üçbucaq katetdən kvadrat düzəlmiş hipotenuzun kvadratına bərabərdir. Nə deyir burada? 14-də. İki tərəfi nə qədərdir? 10 və 17 santimetr olan. 10, bir də neçə? 17 santimetr olan. Üçüncü tərəfə çəkilmiş hündürlük. Bu tərəfdən ayrılığı böyük parça. Təbii ki, böyük tərəf böyük parça ayırır. Ayrılığı, parçanın uzunluğu 15'dir. 15 olan üçüncü tərəfini tapın. Yəni bizdən üçüncü tərəf buranı soruşur. Bu x deyir. Bunu tapmaq üçün birinci bu düzbucaqlı üçbucağa baxsam, bu rəngini də dəyişim, tam görəsiniz. Bu düzbucaqlı üçbucağa baxsam, görərəm ki, bu düzbucaqlı üçbucaqdır. Buna bir illik desəm, Fagor ədəddə bilərsiniz. 5, 8, 15, 17 ya da ilikin kvadratı üstəgəl. 15'in kvadrat bərabər 17'in kvadrat. İlik kvadratı bərabər 289 çıxılsın 225. İlik kvadratı bərabərdir 64. İlik də bərabərdir 8. İlikimiz oldu 8. Burada nə bilim, bir dənə A hərfi deyək. Bunu da başqa bir rənglə eləyək. Deməli,
Burada isə bu bir düz bucaqmış bucaq. Deməli, 8-in kvadratı üstəgəl A-nın kvadratı bərabərdir 10-un kvadratına. Belə bilirik, 6, 8, 10 bilirik, amma A kvadratı bərabərdir 100 çıxılsın 64. A kvadratı bərabərdir 36. A da bərabər neçə? 6. Deməli, A-mız da 6 olduğu üzərindən 6 üstəgəl 5 eləyəcək 21. Cavabımız oldu D variantı. Aha. Deməli, keçək növbəti 15-ci sualımıza. Ümumiyyətlə yadınızda qalsın. Misal üçün, 2 ilə demişdim, kök altında 5-i müqayisə etmək üçün kökün altdakından kök yox, kökün altda olmayanı kökün altda salmaq lazımdır. 2 kökün altda neçəymiş? 4 imiş ondan 2 çıxır. Deməli, gəl burada baxın. 2 tam onda 5 kökün altda neçəymiş? 6 tam %25'dən. 6 çıxsa, eləyir müsbət. 3'ü kökün altda salsam, bunun kök kərəsi altına salınması. 3 kökün altda 9 imiş. 9'u 2 vuranda 18. 18, 2 kökün altda 4 imiş. 4'ü 3 vuranda 12. Kök altda 18'dən, kökdə 12 çıxanda böyükdən kiçiyi müsbət. 2'ni kökün altda salsam, 4 imiş. 4'ü 2 vuranda 8. Kökdə 8'dən, kökdə 7 çıxanda müsbət. 3'ü kökün altda salsam, 9 vur 3, 27 çıxılsın. 2'ni kökün altda salsam, 4 vur 2, 8. Kökdə 27'dən, kökdə 8 çıxsam, böyükdən kiçiyi müsbət. 1 tam onda 4'ün kvadratı eləyəcək. 1 tam %96'dan kökdə 2'ni çıxsam, eləyəcək mənfi. Deməli, cavabımız olacaq E variantı. Keçirik növbəti 16-cı suala. Deyir ki, qatar 2 stansiya arasındakı məsafə, deyək ki, A məntəqəsi stansiyası, B məntəqəsi, B stansiyası. Arasındakı məsafə x deyək. 7-də 3'ünü gedib, yolun ortasında çatmaq üçün 2 kilometr geçsə, yolun ortası nədir? X'in yarısı. 2'də 1 x olur. Deməli, 2'də 1 2 çıxılsın, dəyişənləri bərabərliyin sol tərəfdə, ədədlər sağda qalacaq. 14. Bunun çatışmır 7'si, bunun çatışmır 2'si. 7 çıxılsın 6, 2 bərabərdir 2. 14'də 1, 2 bərabərdir 2'yə. X də bərabərdir 2'ni böləcəm 14'də 1'ə. Bu da bərabərdir 2 vur 14. Bu da bərabərdir 28. Ümumi yolumuz 28 kilometreymiş. Cavabımız oldu 28. Keçək növbəti 17-ci suala. Burada nəyi bilmək lazımdır? Bəli. 3 bucaq. Deməli, bu 3 bucaqdır. Tən böləni bilmək. Demişdim ki, hansı tən böləni, məsəl üçün, A bucağının tən böləni deyəndə, birinci burada 10 işarə edəcək. B bucağının tən böləni deyəndə, birinci orada 10 işarə edəcək. Şimdi buradan birinci 10 yazdım. Bura alfa alfa deyək, tən böləndir. Bura A deyək, bura B deyək. Bura demişdim M'dir, bura N'dir. A'nın M'ə nisbəti bərabərdir B'nin N'ə nisbəti. Bir də belə bir şey demişdim ki, deyək ki, ümumi parçamızın uzunluğu deyək ki, 10'dur. Buna da AB parçası deyək. A'dan C'yə, burada C deyirəm, x-sə, onda C'dən B'yə nə olacaq? 10 çıx x olacaq. Məsələn, A'dan C'yə 4'dürsə, B'dən C'yə 10 çıx 4 olacaq. Aydındır? Deməli, indi gəlin misalımızı tətbiq edək, yazaq burada. Deməli, nə deyir? Deyir ki, ABC üçbucağını birinci oxuyuram. ABC üçbucağında BM tən böləni. Deməli, B'ni harada qoyacağım birinci? Burada. BM tən böləni. ABC BM tən böləni. AC tərəfini M nöqtəsində kəsir. CM'i tapın. Deməli, AB-mizi 6 verib şagirdlər. BC-mizi 9 verib şagirdlər. AC-miz nə qədər ümumi? 10'dur. Və bizdən soruşur ki, CM-i. CM-ə bir x desəm, onda AM 10 çıxılsın x olar. Deməli,
6'nı qaydamıza uyğun. Bu da alfanı tən bölən, bu da alfanı. 6'nın nəyə nisbəti? 10 çıx x-ə nisbəti bərabərdir 9'un x-ə nisbəti. Tənasüblə yazsam 6x bərabərdir 90 çıxılsın 9x. 9x'i belə keçsəm 6x üstə gəlməsin 9x bərabərdir 90. 15x bərabərdir 90. X də bərabərdir neçə? 90'ı 15'ə böləndə 6. Deməli, bura 6 olacaq, bizə 4 olacaq. Təbii ki, birinci özüm qəsdən MC-yə dedim. Cavabımız olacaq 6. Bu qədər sadə. Keçək 18-ci sual. 18-ci sual tənasübdür. Həm faizdir, nə bilim, həm yəni məsələ for. Deyir ki, sinifdə oxuyan 25 şagirddən 25 şagirdimiz var. Obşi sinifimizdə. Siz demişkən, obşi. 25 şagirdimiz var. 4 nəfəri 5 il oxuyur. 4 nəfər neçə ilə oxuyur? 5 il oxuyur. 9 nəfər 3 il oxuyur. Qalanlar isə 4 ilə oxuyur. Deməli 25 şagird var. 4 isə 9 gələrəm. 13. 25 isə 13'ü. Neçəsi 4 ilə oxuyan qalır? 12'dən. Deməli 4 ilə oxuyanlar sayı 25'dən 13 çıxdım. 12 nəfər 4 il oxuyur. Bütün şagirdlər neçə faiz 4 ilə oxuyur? Ya ailəli bədəli neçə faizdir onu taparam. Ya da ümumi şagirdlərimiz 25 şagirdimiz bütün sinifin 100%'ni təşkil edirsə 12 nəfər nə qədərdir? Tənasüb şəklində yazaram. 25 vur 2 bərabərdir 12 vurulsun 100. X də bərabərdir. Təbii ki, öyrətmişəm şagirdlərimiz üçün. 4 xisar apara bilərik və s. və ilə. 12 vur 100 bölünsün 25. 100'ü 25'ə bölsəm 4. X də bərabərdir 48. Deməli, 48% şagirdimiz neçə ilə oxuyur? 4 ilə oxuyur. 48% şagirdimiz nə ilə oxuyur? 4 ilə oxuyur. Keçək növbəti 19-cu suala. Aha, bu da həqiqi ədədlər mövzusundakı sualdır. Hətta imtahana düşən suallar adından da izah eləmişdik. 6'nın kökünü axtasarsam 36. 36'dan 5 çıxsam müsbət edir onu olduğu kimi. Bir kökünü axta 1'dən 5 çıxsam da mənfi edir. Demişdim müsbət olan da olduğu kimi. Yəni bunların da niyəsi, niyə? Bu da mənfi olan da yeri dəyişir. Kökdə 5'lər islah olan altdan bir çıxanda 5. Sadə cavabımız oldu 5. Keçək növbəti 20-ci suala. Bərabər yanlı üçbucaqda biz demişik ki, uşaqlar, üçbucağı belə də çəksək, əgər bu yan tərəflər bərabərdirsə, ona bitişik bucaqlar da bərabərdir. İstəyir belə çəkək üçbucağı. Bu yan tərəflər bərabərdirsə, ona bitişik bucaqlar da nədir? Bərabərdir. İndi gələk şəklimizə. AB bərabərdir BC-yə. Bildiyiniz kimi mən demişəm ki, xüsusən bərabər yanlış bucaqda ən azından 2-3 rəngdən istifadə edin. Bunlar bərabərdir. A bucağı deməli C bucağına bərabərdir. Və AD də bərabərdir nəyə şagirdlər? AD də bərabərdir AC-yə. AD də bərabərdir AC-yə. Deməli, bucaq B-miz 40 dərəcədir. 180-dən 40 dərəcə çıxsa, 140 dərəcə, 70 dərəcə, burada 70'də, A da 70, burada 70. Təzdən, bu AD AC-yə bərabər olduğundan 180'dən 70 çıxsam, 110, deməli 55 dərəcə, burada 55 dərəcə. Deməli, bura nə qalır? 15 dərəcə. Bizdən də DCB-ni soruşur, 15 dərəcə. Cavabımız oldu 15 dərəcə. Keçək növbəti 21-ci suala. Deməli, baxın uşaqlar, aşağıda hamısının üzərindən 2'nin üstəyini çıxarsam, 1 üstə gəlinsin, 2'nin üstəyin, üstə gəl, 4'ün üstə en, 1 üstə gəl,
2'nin üstü n. Aha. Səkkizdə 1. Bunlar gedir. Qalır 1 böl 2'nin üstü n bərabərdir 1 böl 8. Tənasüb kimi vursam 2'nin üstü n bərabərdir 8. Belə baxa bilərəm, nəyin kubu 8 edir? 2'nin kubu. Ya da 2'nin üstü n bərabərdir 2'nin kubu. Əsaslar bərabərsə üstlər də bərabərdir. N'imiz 3. Cavabımız oldu 3. Keçək. Növbəti 22-ci suala. Həndəsənin əsas anlayışlarında həmişə də imtahana düşən bir sualdır. Bunların hamısı neçə dərəcədir? Tam uzun. 360 dərəcə. Vəssalam. Yazıram bucaq. A, O, B. Üstə gəl. Bucaq. A, O, C. Üstə gəl. Bucaq. A, O, B'ni yazdıq. B, O, C. Düzdürmü? Bunların hamısının cəmi neçə dərəcədir? 360 dərəcə. Gəl bu birisləri də şərtlər yazaq. Bucaq A, O, B. Üstə gəl. Yox, çıxaq. Bunu yazıram uşaqlar. Bax, bu şərti verir, bir də bu şərti verir. Aha, bucaq A, O, B. Çıxılsın, bucaq A, O, C. Bərabərdə 64 dərəcə. Sonra, bucaq A, O, B. Çıxılsın, bucaq B, O, C. Bərabərdə 41 dərəcə. Şəgirdlər, bunlar tərəf-tərəfə toplayaq. Neçə dənə A, O, B var? 3 dənə. Bucaq A, O, B. Müsbət A, O, C ilə mənfi A, C islah olacaq. Müsbət B, O, C ilə bu islah olacaq. Bərabər. 360, 64. 424. Üstə 41. 465 dərəcə. Buradan da A, O, B-ni tapsam, 465-i 3-ə bölsəm, 155 dərəcə. Cavabımız olacaq 155 dərəcə. Sonra 23-cü sual. Çoxluqlar sualıdır. Sadə bir sualdır. Anın biz bilməliyik ki, belə bir çoxluqlar şəkili çəkəcəm. A, B, bura A deyirəm, bura X deyirəm, bura B deyirəm. Yalnız A-nın B-dən fərqi yalnız A deməkdir. B-nin A-dan fərqi yalnız B deməkdir. Hər ikisinin kəsişməsi A ilə B-nin X deməkdir. Bu qaydanı bilsək, bilmiş olur. Gələk burada Euler-Venn diaqramını çəkək. Düsturla da yaza bilərik, amma Euler-Venn diaqramından daha asandır. Burada A-nın B-dən fərqini nə verir? 26. Yalnız A-mız 26. A ilə B-nin kəsişməsi 4. Burada X deyirəm. Bu şərtimizə uyğun uşaqlar. A-mız nədir? A-mız nəyə bərabərdir? Deməli, bax, orada A plus X, burada da 26 üstəgəl 4. 26 üstəgəl 4. 5 vur. B-miz nədir? 4 plus X-ə. B-miz də budur. B halqasının içində nədir? 30. Bərabərdir. 5 vurulsun 4 plus X. 30-u 5-ə bölsəm. 6 bərabərdir 4 plus X-ə. X də bərabərdir 2-yə. X-ə apardım, yerinə qoydum 2. Bizdən deyir ki, A birləşib B-ni tapar. N, A birləşib B deyəndə bunların hamısının nəyi? Qaydamızda bunu bilirdik. N, A birləşib B nədir? A plus X plus B-yə. Burada da nə olacaq? 26 üstəgəl 4 üstəgəl 2 bərabərdir 32. Deməli cavabımız oldu 32. Keçirəm növbəti 24-cü suala. Burada nəyi bilmək lazımdır? 3 bucaq. Yenə 3 bucaq çəkirəm. Belə, bura demişdim qamma, bura demişdim alfa, bura demişdim beta. Demişdim ki, 3 bucağın bir xarici bucağı özünə qonşu olmayan 2 daxili bucağın cəminə bərabərdir. Deməli, işarəliyirəm, bura alfa deyirəm, bura beta deyirəm, burada qamma deyirəm. Deməli, burada şərt verir. Alfa üstəgəl, beta üstəgəl, ABC'dir. Qamma bərabər 240 dərəcə.
Deməli, qammamız nəyə bərabər uşaqlar? Alfa plus beta. Gətirək burada alfa plus beta'nın yerinə nə yazaq? Qamma üstəgəl qamma bərabər 240 dərəcə. 2 qamma bərabər 240 dərəcə. Qamma da bərabərdir 120 dərəcə. Qammamız 120 dərəcədirsə, onda bu da 60 dərəcə olacaq. Bizdən BAC-ni soruşur, baxın, ona görə qonşu. Bu bucağı soruşur. Da nə olacaq? Bucaq BCA neçə dərəcə? 60 dərəcə. Cavabımız da 60 dərəcə. Sonra 25-ci sual. Yenə də burada faizi bilməliyik. Nə bilim, inşallah ki, gəlib imtihana da düşər. Çox sadədir uşaqlar. Baxın, C ilə D-yə birinci baxırıq. Deyir ki, tərkibində A, B, C, D və D maddələrindən ibarət məhlul verilmişdir. Cədvəldə bu maddələrin bəzilərinin məhdudlar kütləsi və faiz haqqında məlumat göstərmişdir. Məhlulda A maddəsi kütləsini tap. Maddə verir, kütlə verir, məhlulun neçə faiz təşkil etdiyini verir. Deməli, burada baxırıq, 70-in 28 isə, bura x deyirəm. X-in nə qədərdir? Düzdür, sadədir. Deməli, 70-in 28 faizdirsə, bəs x-in 20 faizdir. Tənasüblə yazsam, 28x bərabərdir 1400. X də bərabərdir 1400-ü böləndə 28-ə eləyir, x bərabərdir 50. Deməli, buranı tapdıq, x'imiz neçə? Neçə tapdıq? 50. Sonra, bura bir də y deyiləm. Y faiz. İndi bunu tapaq. Deməli, indi orada uşaqlar. 70-in yenə neçədir? 28 faizdirsə, 40-ın neçədir? 50 faizdir. Buradan da 70 tənasübdən edəsəm, 70 50 bərabərdir. 4 gün rəqsər apararam, amma yenə 28 vur, 40 yazıram. 50 də bərabərdir. 28 vurulsun, 40 bölünsün, 70. Sıfırlar gedir, 7 ilə 8 gedir. 4, 4 dəfə 4, 16. Bu ilgimiz 16 faiz. Bunu tapdıq 16 faiz. Ümumi bilirik hər şey neçə faizdir? Deməli, bura olmalıdır neçə faiz? 100 faiz olmalıdır. Deməli, 20 faiz üstə 28 faiz gəlsəm. 48. 48-in üstə də 16 faiz gəlsəm. 64 faiz. 100 faizdən çıxardım 64 bərabərdə 36 faiz. Bizdən desək uşaqlar, bəlkə deyilir cədvəli doldur. 36 faiz. Mesela A-nı da tapmaq üçün yenə tapa bilərdim. Burada nə bir dənə T deyərdim. T-nin 36 faizi, 40-ın da 16 faizi. Yenə də hamısını tapmış olar. Burada isə cavabımız olacaq 36 faiz. Belə. Heç nə gec deyil. Bunu həmişə deyirəm. Amma bilin ki, bu sözü deyəndən sonra hər şey sizlər üçün gecdir. Ona görə də çalışın, qaydaları oxuyun, valideynləriniz yazıqdır. Yəni, bu izahlardan sonra bir şagird ki, bunları yaza bilmirsə, özünə bir peşə seçsin. Ya dərzi, ya rəssam, ya elektrik, ya bərbər. Yəni, oxuya biləcəyiniz, əgər biz başarırıqsa bu işin arxasınca gedək və həqiqətən, yenə deyirəm, bayaq səslə paylaşmışdım, hamınız mələk kimi balalarsınız, vallah deyərsiniz, oxumayan, burada həqiqətən oxuyan şagirdlər əcdahadır bilir, oxumayanlar Məcid Adil müəllimin qorxusundan oxuyur, amma problem sizdə yox, sizin valideynlərinizdədir. Təbii ki, hamıya dairdir, söz yəsi sözünü götürəcək, o telefonu alıb evladına verən valideyn. Valideyn oturub evladından söhbət edə bilməyən valideyn. Baxın, oturub dərdləşmək lazımdır. Qoyun atanız, ananız qışsın, oturun, başa salın. Mən, məsələn, bu şeydə başa düşmürəm.
Biləm, Adil müəllimə başa düşmürəm. Mənə başqa müəllim var. Mənə valideyn, fərdi müəllim tut. Mən fərdi gedim. Amma get orada oxu. Vallahi Allah da şahiddir ki, mənim yanıma gəldi. Bax, məsələn, çatdığım şagirdlər var da, mən onlara duacıyam. Allah yollarını açıq eləsin. Nə yaxşı ki, gəlmirlər. Biraz əsəblərim yerindədir. Çünki görürəm ki, bir valideyn evladına nəzarət eləmirsə, orada nəticə olarmı şagirdlər? Hə. Ona görə də zəif yazan şagirdlər bilsin ki, həmin nəticə ata və ananın nəticəsidir. Hamınıza uğurlar.